Azərbaycan şəxsiyyətinə salam. Ölkə prezidenti bizim üçün çox vacib olan prioritetləri müəyyənləşdirib. Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərin proqramında çox vacib məqamlara toxunub və o vacib məqamların içində bir bənd də var. Təmiz ətraf mühit və yaşıl artım ölkəsi. 2030-cu il üçün Azərbaycan belə bir ölkə olmalıdır və söhbət konkret olaraq bərpa olunan enerjidən gedir. Azərbaycanda ekologiya mütləq təmiz və bizim əldə edəcəyimiz elektrik enerjisi bərpa olunan mənbələr hesabına bizim istifadəmizə verilməlidir. Bu çox vacib məqamdır. Bəli, kim üçünsə bu belə qeyri-adi görsənə bilər, kimsə belə dırnaq arası baxa bilər buna, barmaq arası baxa bilər buna, amma yox, əslində qalsa çox vacib məqamdır. Elə ona görə də Azərbaycan Respublikasının Energetika Nazirliyi yanında bərpa olunan enerji mənbələri Dövlət Agentliyinin direktoru Təbriz Əmbayev bu gün real intervyuda qonaqdır və Təbriz müəllimlə məhz bu istiqamətdə söhbət eləmək istəyirəm. Təbriz müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, çox sağ olun. Təbriz müəllim, bu agentlik artıq rəsmən olaraq yaradıldı və mən bilirəm ki, bu agentliyin qarşısına çox böyük tapşırıqlar qoyulub. Amma məhz belə bir agentliyin yaradılması bizim həyatımızda, konkret olaraq vətəndaşın həyatında, elə öz həyatımı götürürəm, nəyi dəyişə bilər? Təşəkkür edirəm. Agentlik, yəni Bərpa Olunan Enerji Mənbələri Dövlət Agentliyi 22 sentyabr 2020-ci il tarixli 1159 nömrəli ölkə başçısının müvafiq sərəncamı ilə yaradılmışdır və agentliyin qarşısında ali məqsədlər, yəni əsas strateji məqsədlər müəyyən olunmuşdur. Buna misal olaraq Bərpa Olunan Enerji Mənbələrindən istifadə sahəsində fəaliyyətin tənzimlənməsi və təşkili, o cümlədən bu sahədə dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək və sahəni investorlar üçün cəlb edici etmək. Yəni, artıq bərpa olunan enerji mənbələrindən istifadə sahəsi istər təşkilati baxımından, istər strateji baxış baxımından və keyfiyyətcə yeni bir inkişaf mərhələsində davam etməlidir və agentliyin əsas ali məqsədlərindən biri də odundan ibarətdir ki, bu sahəni dövlət üçün maliyyə yükü olmayan və özəl investisiya üçün cəlb edici olacaq bir fəaliyyət sahəsinə çevirməkdir. Və bu istiqamətdə agentlik hal-hazırda regionlar üzrə bərpa olunan enerji potensialının qiymətləndirilməsi və bu potensialdan səmərəli istifadə yolları üzrə təkliflərin verilməsi, bundan əlavə olaraq ölçü müşahidə qurğuları qurmaqla bu dəqiq potensialın hesablanması, müxtəlif layihələr çərçivəsində vətəndaşların bu layihələrdə, vətəndaşların bu bərpa olunan enerji mənbələrindən istifadə sahəsində aktiv fəaliyyətini tənzimləyəcək müvafiq çərçivənin müəyyən edilməsi, bu kimi istiqamətlərdə agentliyin məqsədləri və agentliyin qarşısında müvafiq tapşırıqlar var və qeyd etdiyiniz kimi bizim həyatımıza necə təsir edəcək? Bəli, agentlik sırf bərpa olunan enerji mənbələrindən istifadənin təşviqi ilə məşğul olur ki, yekunda bu enerji mənbələrinin yekun istehlakçısı insanlardır, fərdi evlərdir. Və fərdi evlər nə qədər aktiv bu prosesdə iştirak edərsə, bir o qədər biz təmiz enerjidən istifadə etməklə həm ətraf mühitə ziyan verməyəcəyik və ətraf mühitin təmizlənməsi üçün öz töhfəmizi vermiş olacaq. Mən bu dəqiqə sizə qulaq asıram və dərhal da hər cümlədən bir sual, mənim üçün sual yaranır orada. Olanın hamısını hələ ki yadımda saxlamışam, mütləq olaraq soruşacağım. Amma Azərbaycan indi yeni dövrdə energetika standartlarına ən ciddi şəkildə hazırlaşır. Hazırlaşmağı ilə bahəm, eyni zamanda biz hansı mərhələdəyik? Təşəkkür edirəm. Bəli, hazırda nəinki Azərbaycan, dünya energetika sferasında müxtəlif trendlər var və bu trendlərdən biri də enerji keçidi adı altında enerji təminatını təmiz enerjidən istifadə. Çünki artan ekoloji tələblər, ekoloji təhdidlər fonunda uzun müddətli dayanıqlığı təmin etmək üçün ölkələr bu istiqamətdə öz hədəflərini müəyyən edir və Azərbaycan da bu çağırışlara qoşulmuşdur. Nəzərə alsaq ki, Azərbaycan karbohidrogen ehtiyatlarıyla zəngin ölkədir, lakin biz də bu çağırışların tərkib elementi olaraq bu çağırışlara qoşulmuşuq, öz hədəflərimizi müəyyən etmişik. Təbii ki, bu istiqamətdə ən üst məqsəd, ən üst hədəf cənab prezident tərəfindən müəyyən olunmuş 2030-cu ilə kimi milli prioritetlərdən biridir. Bundan əlavə olaraq isə istər ekoloji istiqamətdə bizim qarşımızda müəyyən bir tapşırıq var. Bu tapşırıq nədən ibarətdir? 1990-cı il bazasında müqayisədə 2030-cu ilə kimi istilik effekti yaradacaq qazların emissiyasını 35% dək azaltmaq. Bundan əlavə olaraq bərpa olunan enerji sahəsində isə elektrik enerjisi qoyuluş gücündə bərpa olunan enerji mənbələrindən istifadənin 30% çatdırmaqdır.
Yəni iki istiqamətdə, həm ekoloji tərəfdə artıq hədəfimiz var, həm bərpa olunan enerji mənbələrindən istifadə sahəsində hədəfimiz var 30-cu ilə kimi. Bundan əlavə olaraq isə hansı mərhələdəyik? Biz artıq bu istiqamətdə özəl investisiyanı cəlb etmək üçün hərraz qaydaları üzərində işləyirik. Avropa Yenidən Qurma İnkişaf Bankının dəstəyi ilə və bu qaydalar ümumiyyətlə bu sahəyə özəl investisiyanı cəlb etməsi üçün çərçivəni müəyyən edəcək. Yəni qaydalar, müvafiq qanunvericilik bazası, müsabiqəyə dəvət sənədləri və bundan əlavə olaraq xarici investorlara təqdim olunacaq müqavilə formaları, bunlar üzərində artıq işlər aparılır və düşünürük ki, bu hərraz qaydaları təsdiq olunduqdan sonra xarici investisiyanın cəlb olunması üçün əlverişli bir platforma formalaşacaqdır. Siz dediniz ki, konkret olaraq hər bir vətəndaşın, hər bir evin də bu işdə müəyyən bir əməyi ola bilər. Belə bir situasiyada modelləşdirmək istəyərdim, amma hər halda onu modelləşdirməzdən əvvəl nəyi soruşmaq istəyirəm? Bir qayda olaraq biz nəyinsə istifadəçisinə çeviriliksə, bu barədə mütləq bizim məlumatımız olmalı. Söhbət adi vətəndaşlardan gedir yenə də. Və etiraf eləmək lazımdır ki, bərpa olunan enerji mənbəyi və həmin o texnologiyalar adi vətəndaş üçün hələ də belə müəyyən mənada qaranlıq bir sahə kimi qalır. Düzdür, kimsə başa düşə bilməz ki, günəşin enerjisini elektrik enerjisini çevirmək olar, fizikanı oxumayan ümumiyyətlə külək enerjisinin elektrik enerjisini çevrilməsi təsəvvür eləyə bilməz. Amma bunlar hamısı əlifba dəyəsində qalsa fizikaya baxanda. Hər bir halda cəmiyyətin məhz bu istiqamətdə bərpa olan enerji ilə bağlı məlumatlı olması sizi bir direktor kimi, agentliyin direktoru kimi qanə eləyirmi? Niyə görə məhz bunu sizdən soruşam? Bəlli məsələdir ki, bu bir yenilikdir və bu yeniliyi cəmiyyətə başa salmaq, onu cəmiyyətin həyatının bir hissəsinə çevirmək, əgər cəmiyyət bunu başa düşmürsə, bir balaca çətin ola bilər. Bəli, belə qeyd edeyim, əslində bərpa olunan enerji mənbələrinin istifadə sahəsi hər gün yenilənir. Buna görə də maarifləndirmə daim davam etdirilməlidir və ən üst səviyyədə davam etdirilməlidir. Sənaye 4.0 inqilabı çərçivəsindəyik və əgər bərpa olunan enerji texnologiyalarından, yəni yaşıl texnologiyalarından danışırıqsa, son 3-4 ildə bu texnologiyalar çox sürətlə inkişaf edir. Yəni, istər bu inkişaf da özlüyündə qiymətlərin aşağı düşməsinə gətirib çıxarır ki, bu sahəni, bərpa olunan enerji sahəsi artıq bir biznes sahəsidir. Nəinki iqlim dəyişikliyinə qarşı bir sosial bir sahədir, artıq bu biznes sahəsidir. Və siz özünüz də görərsiniz ki, karbohidrogen resursların hasilatı ilə məşğul olan şirkətlər artıq özləri uzun müddətli perspektivdə özlərini enerji şirkəti kimi görürlər. Çünki uzun müddətli perspektivdə həmin şirkətlərin də mövcudluğunu şəkilləndirən əsas əlamətlərdən biri elə bu bərpa olunan enerjidir. Artıq bu sahəyə investisiyalar qoyurlar və uzun müddətli məqsədlər, hədəflər müəyyən edirlər. Maarifləndirmə təbii ki, agentliyin də qarşısında qoyulan əsas vəzifələrdən biri bu maarifləndirmə işini ən üst səviyyədə və müvafiq təşkilati mexanizm vasitəsində etməkdir. Bu istiqamətdə biz universitetlərlə əməkdaşlıq planlaşdırırıq və universitetlərdə müvafiq tədrisdə müvafiq fənlərin olması zəruridir. Bundan əlavə olaraq isə kütləvi informasiya vasitələrində bu istiqamətdə dəstəyinə ehtiyac var və biz bu dəstəyi artıq görürük. Ümid edirik ki, istər kütləvi informasiya vasitələri, istər elm təhsil ocaqları vasitəsilə və onlarla əməkdaşlıq çərçivəsində bu maarifləndirmə işini daha da yüksək keyfiyyətlə və yüksək səviyyədə edə biləcəyik. Sizcə necə fikirləşirsiniz? Məhz bu istiqamətdə söhbət maarifləndirmədən gedir. Burada hansı bir xüsusi konsepsiyaya ehtiyac varmı? Məsələn, ən sadə bir variantı mən deyimdə, birdən-birə indi mən fikirləşdim onu ki, məktəb kursunda bərpa olunan enerji ilə bağlı hansısa bir neçə saatlıq vəsait mi deyim, dərs mi deyim? Çünki sadəcə olaraq hətta uşaqların belə təsəvvürü yaransın ki, bu bizə nə dərəcədə vacib olan bir məqamdır. 9 ilimiz qalıb belə baxanda da, 10 il. 10 ilimiz qalıb və bu dövr ərzində biz 2030-cu ilə qədər bu prioritetləri çatdırmalıyıq. Və bu prioriteti çatdırmaq üçün 9 ilə də böyük vaxt deyil. Təbii ki, əgər biz bunu orta məktəb şagirdləri üçün nəzərdə tuturuqsa, çünki bu bərpa olunan enerji gələcəyin enerjisidir və gələcək, yəni bu bir neçə ildən sonra, 10 ildən sonra orta məktəb şagirdləri artıq bu sənaye sahəsinin inkişafı üzərində çalışacaqlar və biz də bu istiqamətdə öz fəaliyyətimizi qurmalıyıq, müəyyən bukletlər və yaxud da ki, seminarlar təşkil etməyi planlaşdırırıq. Bundan əlavə olaraq Qobustanda hibrid elektrik stansiyası var, ora ekskursiyaların təşkili mövcud pandemiya şəraitini nəzərə alaraq böyük ehtimalı pandemiyadan sonraki dövrdə bəli, məktəblərdən, xüsusilə məktəblərin bu sahə barədə məlumatlandırılması çox önəmlidir. Çünki
bu sahə üzrə mütəxəssislərin çatışmazlığı hiss olunur bu və ya digər dərəcədə və gələcəkdə gələcəyin bir sənayesi olduğu üçün təbii ki artıq bu istiqamətdə universitetlərdə müəyyən ixtisaslar olmalı, bəlkə də var. Məndə olan məlumata görə müəyyən universitetlərimizdə bu var. Lakin bu artıq digər sahələrdən seçilməməli, bəlkə də öndə olmalıdır. Artıq bu gələcəyin ixtisaslarından biridir. Prezident işğaldan azad olmuş əraziləri məhz bu enerjinin tam himayəsinə verilməsi nəzərdə tutur. Və bu istiqamətdə artıq agentliyin üzərinə böyük bir yük düşür. Məhz sizin agentlik bu tapşırıqların icrası nə qədər hazırdır? Söhbət işğaldan azad olunmuş ərazilərdən gedir və burada hazır olmaq, hazır olmamaq kimi bir seçim yoxdur. Çünki bu artıq fərqli bir layihədir və agentlik bir neçə ay bundan öncə yaranıb və agentliyin qarşısında müxtəlif istiqamətlər üzrə layihələr var, tapşırıqlar var ki, həyata keçirir. Lakin ən öndə gələn işğaldan azad olunmuş ərazilərdir. Bəli, bu tapşırıq var və bu tapşırığın icrası çərçivəsində artıq ən üst səviyyədə təşkilatlanma olmuş, nazirlik, Energetika Nazirliyinin tabeliyində olan bir qurum kimi biz nazirlik vasitəsilə digər əlaqədar qurumlarla əməkdaşlıq edirik. Yaşıl enerji zonası konsepsiyasının elementlərini öyrənmək üzrəyik və burada nə qədər ağıllı şəhər konsepsiyasından elementlər cəlb olunmalıdır, nə qədər yaşıl şəhər konsepsiyasından cəlb olunmalıdır. Bu istiqamətdə artıq beynəlxalq təcrübə öyrənilir. Eyni zamanda beynəlxalq təşkilatlar, məsləhətçi şirkətlərlə demək olar ki, hər gün müxtəlif müzakirələr təşkil edirik və konsepsiyanın təməl elementlərinin bu və ya digər dərəcədə artıq bir vizyon var. Yəni burada enerji təminatında bərpa olunan enerjidən maksimum istifadə, bundan əlavə olaraq dəyər zəncirinin son həlqəsi kimi istehlakda enerji səmərəliliyi, ictimai nəqliyyatda elektrik avtomobillərindən istifadənin imkanları, bundan əlavə olaraq küçələrin işıqlandırılmasında bərpa olunan enerjidən istifadə, tumlantıların təkrar olunması, bu dairəvi iqtisadiyyatda deyirlər bəzən. Bundan əlavə olaraq binaların tikintisi, fərdi evlərin tikintisinin bərpa olunan enerji qurğularının qoşulması üçün əlverişli olması, yəni burada damların planlaşdırılması, isitmə, soyutma sistemlərinin bu enerji vasitəsilə işləməsinə xidmət edəcək bir sxemlərin qurulması. Biz bu istiqamətdə müvafiq dövlət qurumları ilə daim sıx çalışırıq və bu istiqamətdə quracağımız konsepsiyanın digər konsepsiyalarının uzlaşması istiqamətində yüksək səviyyədə əlaqələndirmə mövcuddur. Onda mən sizin dediklərinizdən belə başa düşdüm ki, bəlli məsələdir ki, məhz işğaldan azad olunmuş ərazilərdə ağıllı kənd, ağıllı şəhər konsepsiyasına 100% üstünlük veriləcək və bir qayda olaraq həmin o ərazilərdə, hətta evlər belə tikiləndə, biz onların standart o çardaq yox, artıq o çardaqların yerinə günəş batareyalarını görsək, təəccüblənməməliyik. Və mən indi nəyi dəqiqləşdirmək istəyirəm? Niyə görə yenə də işğaldan azad olunmuş ərazilərdən söhbət gedir? Çünki mən bilirəm ki, orada oyla bağlı tamam başqa işlər gedir. Və ondan çıxış eləyərək, ümumilikdə Azərbaycanın da hər halda bərpa olunan enerji potensialını müəyyənləşdirmək üçün bu sualı sizə vermək istəyirəm. İşğaldan azad olunmuş ərazilərdə bizim bərpa olunan enerji potensialımız nə qədərdir? Düzdür, müəyyən ərazilərdə mən gördüm, çox yaxşı külək var idi. Müəyyən ərazilərin günəş işığının bol olduğunu gördüm. Hətta müəyyən ərazilərdə düşməndən qalmış evlərin üstündə günəş batareyalarını tez-tez görürdüm. Ev özü pis gündə idi, amma evin üstündə görürdün ki, günəş batareyaları və yaxud kollektorlar var. Bu həm də mənə belə düşünməyə əsas verdi ki, o istiqamətdə müəyyən balaca kəndlərdə və yaxud da ki, evlərin özünü də bərpa olan enerji hesabına tam təmin eləmək mümkündür. Bəli. Mümkündür bu. Təbii ki, mümkündür. İlkin olaraq potensialdan qeyd edim. Yüksək bərpa olan enerji potensialı orada mövcuddur. Bu, xüsusən hidro, günəş və külək. Günəş enerji potensialına gəldikdə bu Qarabağın cənub düzənlik hissəsində Qubadlı, Zəngilan, Cəbrayıl və Füzuli rayonları arasında müşahidə olunur və ilkin müşahidələr onu göstərir ki, burada 4000 megavat civarında bir potensial mövcuddur. Külək enerjisi potensialı Laçın və Kəlbəcərdə küləyin orta illik sürəti 100 metrli hündürlükdə 7-8 metr təşkil edir. Saniyədə 7-8 metr təşkil edir ki, bu da beynəlxalq standartlara görə əlverişli potensialdır. Əlverişli külək enerjisi sürətidir ki, bundan külək enerjisi istehsal etmək olar. Hidroenerji potensialı bilirsiniz ki, orada Tərtər çay, Həkəri çay, Bazar çay və onların qolları üzərində su elektrik stansiyaları mövcuddur və bundan əlavə olaraq Araz çay üzərində Xudafərin və Qızqala su elektrik stansiyalarının tikintisi nəzərdə tutulur. Digər dediyiniz məqam bu fərdi evlər üzərində panellərin qurulması. Bu istiqamət hətta strateji yol xəritələrində nəzərdə tutulur ki, ucqar kəndlərdə
haradakı enerji təminatı üçün alternativ enerji, yəni bərpa olunan enerji daha əlverişli hesab olunur. Çünki istər tələbatın həcmi perspektivindən baxanda, istər əlverişli coğrafi mühit perspektivindən baxanda, bəli, bu artıq bu istiqamətdə Uzqar dağ kəndlərinin bərpa olunan enerji mənbələri vasitəsilə enerji təminatı Energetika Nazirliyinin əsas icraçı olduğu strateji yol xəritəsinin müvafiq bəndində nəzərə alınır. Bu, eyni zamanda sosial obyektlər kimi məktəblərdə də bundan istifadə oluna bilər. Yəni, məktəblərin istitmə sistemində bərpa olunan enerji qurğularından istifadə edərək buna əldə etmək olar. Bu istiqamətdə nümunə pilot layihələr var, istər regionlarımızda, istər Bakı şəhərində, müəyyən məktəblərdə istitmə sistemi bərpa olunan enerji qurğuları, yəni panellər vasitəsilə, günəş panelləri vasitəsilə əldə olunur. Mən bərpa olunan enerji mənbələrinə eyni zamanda bir artıq biznes kimi də baxmağı hər halda planlaşdırıram. Niyə? İş orasındadır ki, konkret olaraq hansısa bir vətəndaş öz həyətində belə günəş bateriyaları və yaxud da ki, külək generatorları qursa və onun faktiki özün istehsal elədiyi enerji özü üçün artıqlıq eləyirsə, belə çıxır ki, bu enerjini hər halda dövlətə sata bilər də. Bəli, təbii ki. Bu sahədə normativ sənəd kimi elektrik enerji istehsalında bərpa olunan enerji mənbələrinin istifadə haqqında qanun layihəsi hazırlanmışdır və bu qanun layihəsində sizin qeyd etdiyiniz aktiv istehlakçı, bəzən biz bunu kiçik güclər də deyirik, yəni vətəndaşların bu prosesə cəlb olunması necə ola bilər? Bu ikili hesablaşma və ölçmə vasitəsilə, yəni beynəlxalq təcrübədə bəzən net metering deyilir. Yəni əhali və əhali vətəndaşlarımız müvafiq qurğular qurmaqla ilkin növbədə öz enerji tələbatını təmin edir və daha artıq həcmi şəbəkəyə satmaq ixtiyarı verilir. Buna aktiv istehlakçının dəstəklənməsi mexanizmi deyilir və bu istiqamətdə müvafiq qanun layihəsi qəbul olunduqdan sonra bu istiqamətdə düzdür. Paralel olaraq artıq biz işlərimizə başlayıq, bu mexanizmin üzərində beynəlxalq təşkilatla əməkdaşlığa başlamışıq və mexanizmin müvafiq elementləri, müvafiq istiqamətləri tərəfimizdən araşdırılır və bu olduqdan sonra siz dediyiniz kimi artıq böyük ehtimalla fərdi evlər üzərində günəş panellərinə çox rast gələcəyik. Və 2030-cu ilə qədər belə təəssürat, belə təsəvvür etmək olarmı ki, əgər həqiqətən də cəmiyyət olaraq biz bu bərpa olan enerji sistemlərini qəbul eləsək və hansın ki, qəbul eləməliyəsinə qalsa, 2030-cu ilə qədər artıq söhbət təkcə işğaldan azad olunmuş ərazilərdən getmək, eyni zamanda müxtəlif bizim rayonlarımızda, şəhərlərimizdə konkret olaraq hər bir vətəndaşın özünün belə bərpa olan enerji sisteminə nəinki qoşulması, həm də onu satması, istehsal etməsi. Ümumiyyətlə də yavaş-yavaş artıq bizim odundan, kömürdən, karbohidrat yenilərdən uzaq düşməyimizə gətirib çıxara bilərmi? Mən niyə məhz bunu soruşuram? Bir qayda olaraq yenə də həmin o məqama qayıdıram ki, daha nələr etmək lazım ki, vətəndaşları məhz bərpa olan enerji sistemlərini cəlb eləmək mümkün olsun. Burada satış qiymətlərinin, yəni avadanlığın satış qiymətindən tutmuş, ta ki, marifləndirməyə qədər hər bir məqama toxunmaq istəyərdim. Çox aktual bir mövzudur bu məsələ və qanun layihəsində ümumiyyətlə bərpa olunan enerji mənbələrinin istifadənin təşviqi mexanizmləri, qanunvericilikdə nəzərdə tutulmuş təşviqi mexanizmləri qeyd olunur və eyni zamanda sərfəli kredit şərtləri tətbiq oluna bilər, tarif metodologiyasına yenidən baxıla bilər ki, bu istiqamətdə biz beynəlxalq təcrübəni hal-hazırda araşdırırıq. Eyni zamanda texnologiya deyirsiniz, mən biraz öncə də qeyd etdim, texnologiyanın qiyməti olduqca böyük sürətlə düşür. Yəni 2016-cı ildən bəri, yəni faizlə deyil də dəfələrlə düşür bu qiymət və dediyiniz kimi bir müddətdən sonra artıq bu əlverişli olacaqdır. Nəinki sənaye həcmli layihələr üçün, yəni böyük həcmli layihələr üçün, o cümlədən fərdi istehlakçılar üçün bu əlverişli olacaqdır. Və biz işğaldan azad olunmuş ərazilərdəki enerji potensialı barədə danışdıq. Ümumilikdə Azərbaycanı götürək və regionlara bölsək. Konkret olaraq hansı regionda nələri quraşdırmaq bizə daha çox sərf eləyərdi? Külək, günəş, düzdür, Xəzər dənizi də çox qabarmış, hər halda dəniz qabarmasından da istifadə edən texnologiyalar var, amma hər bir halda. Hətta Xəzərin özündə belə günəş yox, daha doğrusu külək generatorlarını qoymaq mümkündür. Dünya praktikasında bu var. Bəli. Azərbaycan yəni coğrafi mövqeyi, Xəzər dənizi sahilində yerləşməsi, dağlıq düzənlik relyefini nəzərə alaraq, yəni eyni zamanda su ehtiyatlarımızı nəzərə alaraq, biz ölkəmizin yüksək bərpa olunan enerji potensialı vardır və bu bərpa olunan enerji potensialı müxtəlif kriteriyalar üzərə qiymətləndirilir. Biz ölkəmizin
iqtisadi cəhətdən əlverişli, texniki cəhətdən mümkün bərpa olunan enerji potensialı ilkin qiymətləndirməyə əsasən 27 min megavata yaxındır. Hal-hazırda Azərbaycan özünü elektrik enerjisindən tam təmin edir və ixrac edir və ümumi qoyuluş gücü 7500 megavatdır. Yəni siz müqayisə edə bilərsiniz ki, nə qədər böyük 7500. Bəli, və bu 7500 megavatla biz özümüzü tam təmin edirik və ixrac edirik hətta elektrik enerjisi. Və bu 27 min megavatın böyük əksəriyyəti, yəni 23 min megavat civarında bu günəş enerjisi potensialıdır, 3 min megavat külək enerjisi potensialıdır və biz bu sıraya bioenerji, geotermal və dağ çaylarının potensialını da əlavə edə bilərik. Günəş enerjisi potensialı Naxçıvan, Qarabağ, Abşeron yarımadası, Aran rayonlarını qeyd edə bilərik. Külək enerjisi potensialına gəldikdə yenidən Naxçıvan, Qarabağ, Xəzər sahili boyu ərazilər, Abşeron, Qaradağ ərazisi bu ərazilərdə var və artıq bu istiqamətdə layihələr də həyata keçirilir. Yəni bu yaxınlarda məlumatlısınız xarici investorlarla, yəni Səudiyyə Ərəbistan Krallığının Aquapower şirkəti ilə Abşeron və Xızı ərazisində 240 megavat gücündə külək enerji stansiyasının tikintisi üzrə müqavilələr imzalanmışdı və Abşeron və Qaradağ ərazisində Birləşmiş Ərəb Əmirliyinin Mastar şirkəti ilə günəş elektrik stansiyası tikintisi üzrə danışıqlar tamamlanmaq üzrədir. Növbəti aylarda müvafiq müqavilələr imzalanacaqdır. Əla perspektivimiz var. Təbriz müəllim, minnətdaram sizə. Çox sağ olun məlumatlara görə. Uğurlar. Minnətdaram. Bərpa olan enerji mənbələri Dövlət Agentliyinin direktoru Təbriz Əmmayevlə məhz biz üçün çox vacib olan məqamlara toxunduq. Əslinə qalsa, biz bu dəqiqə bütün texnoloji yeniliklərə çox açıq olmalıyıq. Konservatizmi həqiqətən də bir kənara atmaq lazımdır. Bəli, ola bilər ki, kimsə bilik nöqtəyi nəzərindən problemi yaşanır və ona görə də hansısa bir yeniliyi qəbul edə bilmir. Amma bunların hamısını yenidirəm, kənara qoymaq lazımdır. 2030-cu ilə qədər bizim hər bir vətəndaşın qarşısına qoyulan milli prioriteti yerinə yetirmək lazımdır. Belə olan halda tam arxayın ola bilərsiniz. Hətta günəşdən və küləkdən hər birimiz pul qazana bilərik. Salamat qalın, əsas oldu.